Gəncədə yol hərəkəti qaydalarını pozaraq müxtəlif ərazilərdə və toy karvanlarında avtoxuliqanlıq edən 3 nəfər saxlanılıb. Gəncə şəhər baş polis idarəsi Dövlət Yol Polisi şöbəsi əməkdaşları şəhərin müxtəlif ərazilərində avtoxuliqanlıq edən gəncləri müəyyən edərək məsuliyyətə cəlb edib. Saxlanılan şəxslər Gəncə şəhər sakinləri 1991-ci il təvəllüdlü Emin Bədirov Hunday, 1989-cu il təvəllüdlü Ruslan Səlimov Vaz 2107, Samux rayon sakini 1993-cü il təvəllüdlü Ceyhun Əliyev isə Niva markalı maşınla avtoxuliqanlıq ediblər. Avtoxuliqanlıq edən sürücülər həm vizual qaydada, həm də təhlükəsiz şəhər kameralarının görüntüləri vasitəsilə müəyyən edilib. Onların sürücülük hüququ məhkəmənin qərarı ilə bir il müddətində məhdudlaşdırılıb və barələrində inzibati qaydada 20 sutkalıq həbs qətimkan tədbiri seçilib. Yol polisi əməkdaşları şəhərdə qayda pozan və avtoxuliqanlıq edən sürücülərə qarşı tədbirləri mütəmadi olaraq davam etdiriləcəyini bildiriblər. İctimai qaydanı, əhalinin dinçliyini nümayişkərənə sürətdə pozan, cəmiyyətə açıqca hörmətli ifadə edən, yol hərəkəti qaydalarının müxtəlif üsullarla davamlı olaraq qərəzli şəkildə pozulması ilə müşahidə olunan avtoxuliqanlıq hərəkətlərinə yol verirlər. Bu da öz növbəsində ağır qəzaların baş verməsinə səbəb olur. Ona görə də belə sürücülərə qarşı müxtəlif mübarizə üsullarından istifadə olunur. Şəhərə Bayramlı, İlham Məmmədzadə, SES TV, Gəncə.